YouTube kanalımıza abone olun. Bərdə rayonunda məktəb binası uçub. Yenyavaz.com APR istinadla xəbər verir ki, hadisə rayonun Mehdili kənd tam orta məktəbində baş verib. Mehdili kənd ərazi nümayəndəsi Rəhim Kazımov bildirib ki, məktəb binası 3 gündür ki, səhsə uçmağa başlayıb. Sonuncu uçqun idman zalında baş verdiyi üçün xəsarət alan olmayıb. 200 şagirdin təhsil aldığı 367-li məktəb binasının növbəti ildən ikincisinə başlanacaq. Kazımov onu da bildirib ki, şagirdlərin təhsilini davam etdirməsi üçün ən qısa müddətdə sinif otaqları quraşdırılacaq.